Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın fevralın 23-nə təyin etdiyi mitinglə bağlı müraciətinə cavab verib. Bu barədə Bakı Şəhər İcra Hakimiyyətindən verilən açıqlamada bildirilib. Məlumata görə, Milli Şuranın Yasamal rayonu İdman Sağlamlıq Kompleksinin stadionunda miting keçirilməsinə razılıq verilməyib. Bakı Şəhər İcra Hakimiyyəti mitingin keçirilməsini məqsədə uyğun hesab etməyib. Bu barədə cavab məktubu təşkilatçılar İbrahim İbrahimli və Rövşən Əhmədliyə təqdim edilib. Qeyd edək ki, Milli Şura mitingə icazə verilməsi barədə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət ünvanlayıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli mitinglə bağlı jurnalist Sevinc Osman qızına canlı yayınla müsahibə verib. O, açıqlamasında bildirib ki, sosial şəbəkələrdə insanlar mitingə icazə verilməməsini hakimiyyətin qorxusu kimi qiymətləndirib. Həmin müsahibəni təqdim edirik. Və indi siz baxın sosial şəbəkələrə, bir mənalı şəkildə vətəndaşlarımız mitingin imtinasını qorxu kimi qiymətləndirir. Tək biz yox. Mən əlbəttə yazı yazdım, dedim ki, hökumət razılıq verməyə qorxdu, amma tək mənim, hətta minlərlə cəhbəçinin mövqeyi ilə bu fikir yaranmır. Məsələn, mən bu proqrama çıxmamışdan qabaq müstəqil səhifələrdə gedən müzakirələrə baxdım. Harada ki, minlərlə sosial şəbəkə fəalı bu prosesə qoşulub münasibət bildirir. Aparıcı və birmənalı mövqe ondan ibarətdir ki, hökumət qorxdu. Sosial mediada yazılan şərhlərin böyük əksəriyyətində Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin söylədikləri öz əksini tapır. Canlı yayın zamanı yazılan şərhlərdə də aşkar görünür ki, insanlar mitingin olmasını böyük həvəslə gözləyib. Bu qədər sosial problemin olduğu bir dönəmdə hökumətin son zamanlar fəallaşması, hətta ard-arda xalqın xeyrinə bir neçə addım atması da bütün bu deyilənlərin həqiqət olduğunu istisna etmir. Hökumət qorxdu. Yəni bu artıq bir mənalı bir fikirdir. Bunun alternativi yoxdur. Heç bir hökumətin ağlabatan bir versiyası yoxdur buna qarşı çıxarmağa. Başqa bunun heç bir izahatı yoxdur və əslində kifayət qədər yekəxana, özündən razı, özündən başqa heç kimi qüvvə saymayan bir hökumət üçün ictimai fikrin qorxdu qənaətinə gəlməsi kifayət qədər ağır bir situasiyadır. Yəni hökumətin çarəsi olsaydı, bunu qəbullanmazdı ki, hökumət xalqdan qorxur və sən demə, heç də hökumət xalq birliyi yox imiş və müxalifətin də güya olmaması, xalq tərəfindən dəstəklənməməsi barədə deyilənlərin hamısı nağıl imiş. 23 fevral üçün təyin edilmiş mitingin başlıca şüarı problemli kreditlərin ləğv edilməsi idi. Elə bunun ardınca prezidentin köməkçisi Əli Həsənov profil səhifəsində problemli kreditlərin yaxın zamanda həll ediləcəyini yazaraq bildirdi ki, bu məsələ ölkə rəhbərliyi tərəfindən araşdırılır. Stat. Siyasətçi heç olmasa bir az realist olmağı bacarmalıdır və şəxsi mənfəəti naminə cəmiyyəti populist bəyanatlarla aldatmamalıdır. Ümumən, bu rəqəm özü də mübahisəlidir və mütəxəssislər daha kiçik saydan bəhs edirlər. Amma bəri başdan onu da bildirim ki, Azərbaycan dövləti Əli Kərimlisiz də bu problemi öyrənib təhlil edir və əgər qarşıdan gələn dövrdə dövlətin maliyyə durumu buna imkan verəcəksə, kreditlərin məsələsi də nəzərdən keçiriləcək və müvafiq qərar qəbul olunacaq. Bir də ki, digər ölkələrin bu və ya digər addımlarını nümunə gətirən həmin adamların seçki rüşvəti sayıldığını niyə unudurlar? Axı biz deyəsən demokratiyadan danışırıq. Statın sonu. Bu açıqlamanın dərhal ardınca Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini, Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov açıqlama verərək bildirdi ki, artıq prezident problemli kreditlərin həlli ilə bağlı göstəriş verib. Stat. Müxalifətin mitinglərdə səsləndirdiyi fikirlərin əsası yoxdur. Onlar hökumətin atdığı addımları öz adlarına çıxarırlar. Növbəti mitingin problemli kreditlərə həsr olunmasına münasibət bildirən Yeni Azərbaycan Partiyası rəsmisi qeyd edib ki, hökumət Mərkəzi Banka, Maliyyə Bazarına, Nəzarət Palatasına, ayrı-ayrı kommersiya banklarına müvafiq tapşırıqlar verib. Statın sonu. Hakimiyyət nümayəndələrinin bu qədər narahat olması və bu açıqlamaların nəyə görə verilməsinin səbəbi, həmçinin Əli Həsənovun son açıqlamasının məqsədi haqqında Meydan TV-də Aytən Mürsəlovanın moderatorluğu ilə baş tutan canlı yayında Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimliyə sual olunub. Əli Kərimli isə öz növbəsində bildirib ki, dəfələrlə hökumətə hazır qanun layihəsi verilib, ancaq məhəl qoyan yoxdur. Qeyd olunur. Axı ölçüsü tutumu hər kəsə bəlli olan bir meydanda 3-5 min adamın iştirak etdiyi miting tribunasından hansı dəyərli və təzə fikir səsləndi? Yeni proqram açıqlandı. Hansı fərqli yol xəritəsi elan edildi ki, Azərbaycan hakimiyyəti olaraq xüsusi diqqət yetirməli oldu?
Baxın, indi mənim sualım budur. Həqiqətən də Milli Şura hər zaman tənqid edir. Nə vaxtsa bir fərqli proqram təklif etmə hökumətə və yaxud da ki, baxın, qeyd edildiyi kimi fərqli yol xəritəsi. Aytan xanım, bunlar yol xəritəsi nəzərə alındılar. Bunlar proqram nəzərə alındılar. O qədər təqdim etmişik ki, mən özüm parlamentdə olanda bizim deputat qrupumuz 12 ya 13 qanun layihəsi vermişik. Nəinki proqramı, hazır qanun layihəsi. Qanunvericilik təşəbbüsümüz, hüququmuz vardı. Yazmışıq, qanun layihəsini vermişik. O cümlədən bax həmin bu bələdiyyələrlə bağlı, bələdiyyə seçkilərinin keçirilməsi ilə bağlı, bələdiyyələrin statusu ilə bağlı, təhsil qanunu ilə bağlı və sair çoxlu 12 ya 13 bir rəqəmi səhv sala bilərəm. Qanun vermişik, ona baxmayıblar. Nə qədər proqramlar təklif eləmiş, ona baxmayıblar. Bu adamlar proqram, yol xəritəsi, qanun layihəsi nəzərə alan deyillər. Bunlar bilirsiniz nəyi nəzərə alırlar ancaq? Yalnız xalqın iradəsini. Ona görə bizim onlarla qanun, konsepsiya, proqramların görmədiyi işi Azərbaycan xalqı 19 yanvarda gördü. Onlar gördülər orada və bir də ki, nəhayət, heç olmasa 19 yanvardan sonra bu adamlar nəticə çıxarmalıydılar ki, yalanla alınmır. Azərbaycan xalqı artıq sizin yalanı yemir. Necə yəni orada 3-5 min adam var idi? 3-5 min adam vardı, 21 min adamın ev telefonuna niyə zəng eləmişsiniz? Hə? 21 min adamın elə telefonuna zəng eləmişsiniz siz. Günün son əsas gündəmi olan mitinglər və bu mitinglərin fonunda baş verən silsilə hadisələr haqqında sosial mediada yazanlar və sosial media istifadəçilərin şərhləri ilə sizləri tanış edirik. Kanalımıza abunə olub paylaşmağı unutmayın.